Beləliklə, bütün dünya katolikləri İsa Məsih'in mövludunu, Milad Bayramını qeyd edir. Fransa bu dəfə Miladı xüsusi şəraitdə keçirir. Çinara Vaqif Vatikandan başlamış, müsəlman ölkələrinə qədər katoliklərin dini bayramlarını necə qeyd etməsini izləyib. Vatikanda Roma Papası 1. Fransisk Milad Bayramı münasibətilə dünya katoliklərinə ənənəvi müraciətini edib. Vatikanın müqəddəs Piotr meydanında millərlə insan onu dinləməyə toplaşıb. Papa dünyanın bütün ölkələrində, eləcə də Fələstində, İraq, Suriya və Ukraynada insanları müharibələrə son qoymağa çağırıb. Fransada Milad Bayramı təhlükəsizlik tədbirlərinin gücləndirilməsi fonunda keçiriləcək. Səbəb isə bir neçə gün əvvəl Nant, Dijon və Tur şəhərlərində naməlum şəxslərin avtomobilləri sakinlərin üzərinə sürərək onlarla insana xəsarət yetirmələri olub. Yordan çayının qərb sahilində İsa Peyğəmbərin anadan olduğu iddia edilən Viflem şəhərində yerli sakinlər Mövlud kilisəsində keçirilən Milad ayinində qatılıblar. Həmin kilisə İsa Peyğəmbərin anadan olduğu ərazidə inşa edilib. Suriyanın paytaxtı Dəməşqdə də Milad ab havası hiss olunur. Şəhərin xristiyan icmasının nümayəndələri kilisədə Milad ayinində qatıldıqdan sonra bayram alışverişinə çıxıblar. Suriyada münaqişə ilə bağlı böhran qonşu Livana yayılsa da, bu, hər iki ölkədə bayram abhavazının yaşanmasına əngəl olmayıb. Livanın paytaxtı Beyrutda şəhərin mərkəzi küçələrində gəzən şaxta babalar uşaqlara hədiyələr paylayıblar. Qaçqın düşərək Livana gələn Suriyalı xristiyanlarsa, kilisələrə gedərək gələn Milad bayramını vətənlərində keçirmələri üçün dualar ediblər. Cənub yarım kürəsində yerləşən Avstraliyada isə insanlar Milad bayramını çimərliklərdə keçiriblər. Ölkənin bir çox şəhərlərində insanlar Milad gecəsini kilisələrdə keçirib.